Azərbaycan əsrarəngiz, əvəzolunmaz təbiət gözəlliklərinə malikdir. Bu təbiət gözəlliklərindən biri isə Xarı bülbüldür. Xarı bülbül adı eşidildikdə qəlbində vətən sevgisi olan hər bir kəs dərin düşüncələrə qapanmaya bilməz. Bəs bizi dərin düşüncələrə aparan, fikirləşməyə vadir edən Xarı bülbül haqqında biz nələr bilirik? Xarı bülbül, xarı bülbül gülünün formasında olan rəmzin nişandır. Azərbaycanda qədimdən xarı bülbül adlanan bitki latınca Ophrys caucasica və ya Ophrys mammosa adlanır. Xarı bülbül çoxillik ot bitkisidir. Gövdə 20-40 cm hündürlükdədir. Soğanaqları şarvari və ya xırda elipsvaridir. Yarpaqları gövdənin qaydəsində yerləşir. Uzunsov lansetvari və ya uzunsov elipsvari eni 2-3 cm, uzunluğu 5-10 cm-dir. Çiçək qrupu seyrəkdir. 5-6 çiçəkdən ibarətdir. Çiçək yanlığının kənar ləçəkləri 12 cm uzunluğunda açıq bənövşəyi rənglidir. Daxili ləçəklər 3 cm uzunluqda oval lansetvari, bənövşəyi və bidamarlıdır. Dodaqcıq məhmərvaridir. Yuxarı hissədə irəliyə doğru qısa əlavə çıxıntısı var. Qonur, üzəri bir neçə sarımtıl ləkəlidir. Tarixin izi ilə getsək, xarı bülbül adına rast gəlməmiş olmaraq. Xarı bülbülə qədim türk əsatirlərində də geniş yer verilmişdir. Xar olmuş, gəlmi bülbül qədim türk əsatirlərində döyüşdə ağır yaralanmış bir əskərin son ümidi olaraq bilinirdi. Qədim türk əfsanəsində deyildiyi kimi, Oğuz xanın alpaqutlarından şəhid olan döyüşçü son nəfəsdə sinəsində gəzdirdiyi bülbülün ayağına qanlı köynəyindən cırıb sevgilisi Aybükə xanıma göndərdiyi namə ilə simgələşən bir üzüntülü nakam sevgi hekayəsidir. Qırğız yazısı Elan Jurabekovun Jarxı Bülbül hekayəsində də qədim türk əsarətinə geniş yer verilir. Bir çoxlarına görə xarı bülbül əhilləşdirilmiş ev quşu olub. Bəzi araşdırmaçılar isə hesab edir ki, bu növ bülbüldən yalnız döyüşçülər, sərkərdələr istifadə ediblər. Qarabağ xanının qızı Şala Ağabeyim ağa 1801-ci ildən 1832-ci ilə dək ömrünün sonuna kimi Qacar şahlarının Tehrandakı sarayında yaşayır. Vətən həsrəti çəkən Ağabeyim ağaya istinad verilən bir bayatı da vardır. Vətən bağı aləlvandır, yox üstündə xarı bülbül, nədən hər yerin əlvandır, köşkün altı sarı bülbül. Qarabağ münaqişəsi başlayandan xarı bülbül xalqımızın mübarizəsinin rəmzinə çevrilmişdir. Qarabağ ərazisi işğal olunduqdan sonra isə xarı bülbül bəlkə də bir çoxları üçün miskil, kədər, ağrı, həssas simbolu olmuşdur. Mədəniyyətdə, incəsənətdə, və ədəbiyyatda xarı bülbül ifadəsi işləndikdə həmişə söhbətin Qarabağdan getdiyi aydın olurdu. Müzik 2020-ci il sentyabrın 27-sindən noyabrın 10-una qədər davam edən 2-ci Qarabağ müharibəsi dövründə həyatını itirən şəhidlərin xatirəsinin anılmasında xarı bülbül nişanəsi sosial şəbəkələrdə geniş yayılmağa başladı. Xarı bülbülün əzəməti, məğrurluğu, haqsızlığa qarşı əyilməz duruşu onu əfsanədən qələbə simvoluna çevirməyə başladı. Tədricən isə nişan müharibənin simvoluna çevrildi. Allahdan şəhidlərimizə rəhmət diləyirik. Qürur mənbəyimiz olan xarı bülbül simvolu haqqında bu maraqlı məlumatı dostlarınızla mütləq paylaşın. Paylaşın ki, onlar da xarı bülbül haqqında bu məlumata sahib olsunlar. Hər zaman bax bir ilə qalın. Qalın ki, vaxtımız və vaxtınız hədər keçməsin. Kanalımıza abunə olmağı və bildiriş butonunu açıq qoymağı unutmayın.